yayılmasını devam eden ve bütün dünyada yayılan pandemi ile alakadar olarak ülkemizde tətbiq olunan sert karantin rejimi artık aradan kalkıp, rayonlar arası yollar açılıp, restoranların fəaliyyəti bərpa olunub. Bu da istiyar günleri evlerinde geçiren sakinlerin rayonlara üst tutmasına şərait yaradır. Bəs turistler istirahat için haranı daha münasib hesab edirlər. Müsahiblerimiz ise Qəbələyə üst tutan turistlerdir. Salam, hoş gelmişsiniz. Qəbələyə ilk gəlişinizdir. Salam, hoş gördük. Yox, ilk gəlişim deyil. 3 il bundan qabaq mən burada işləmişəm. Yəni, Qəbələ mənim üçün doğma bir diyardır. Ona görə buranı seçmişim. Yəni, hər dəfə də istirahətimizi burada eləyirik. Bir turist kimi istirahət zonalarında nəyi dəyişmək istəyərdiniz? Sırf Qəbələdə burada heç nə dəyişmək istəməzdim. Çünki burada elə bir şərait yaradılıb ki, şükür Allah, hər şey yəni, imkan daxilində var. Yəni istəmərəm, burada heç nə istəmərəm. Yəni hər şey yüksək səviyyədədir. Çox sağ olun. Xoş gəlmişsiniz Qəbələyə. Qəbələyə ilk gəlişinizdir? Xeyr, ilk gəlişim deyil, dəfələrlə gəlmişəm. Yəni Qəbələni çox sevirik. Niyə məhz buranı seçmişsiniz? Çünki Qəbələ çox xoşumuza gəlir, təbiəti çox gözəldir. Yəni çox sevirik bu rayonu. Salam, xoş gəlmişsiniz. İlin bütün fəsilləri Qəbələ gözəl olur. Bəs siz hansı fəsildə Qəbələni seçirsiniz? Mən yay fəsilidir. Yayda gəlirəm Qəbələ istirahat eləməyə. Yəni ki, çox gözəldir. İki dəfə gəlirəm. Lənkərana qədər gəlmişəm, iki dəfədir. Amma çox gözəl yerdir, gəzməli yerdir. Niyə məhz Qəbələni seçmişsiniz? Ümumiyyətlə, deyilənlərə görə Qəbələ gözəl şəhərdir. Ona görə bizə seçdik, gələ görə necə şəhərdir. Gördük ki, həqiqətən də doğrudur, düzdür. Yəni, həqiqətən də gözəl şəhərdir. Gəzməyə dəyər. Salam, xoş gəlmişsiniz. Qəbələyə ilk gəlişinizdir? Əvvəllər gəlmişəm, yəni Sovetlər dövrü. Sonra gəlmişəm, amma içindən keçməmişəm. Bakıya gedəndə İsmailli yolu. İçinə, yəni şəhərin daxilinə, istirahət mərkəzlərinə getməmişdim. Və biri də təsəvvür eləmirdim. Çox gözəldir. Söhbət yoxdur. Parklar, hamısı gözəl. Amma yeri gəlmişkən, elə sizin televiziyayla da müraciət edeyim. Şəhər rəhbərliyi, meriya, eşitsin. Oturacaq cəhətdən bir balaca xəstəlik eləyiblər. Oturacaq, bax, sahil boyu gezsən. Tufan dağından bəri baxmış, oturacaq yoxdur. Bax, bir dənə olsa, ikinci söhbət yoxdur. Çox gözəl, personal hamısı, bütün o xidmət sahələrində, elə sakinlər də sağ olsun, çox hörmətçi. Heç biz sağ olsun, bax, burada bir yoldaş, o istirahət mərkəzini tanımırdı, bizi müşahidə elədi, göstərdi, bax, elə, bu qədər. Salam, xoş gəlmişsiniz. Salam. Qəbələyə ilk gəlişinizdir? Xeyr, ikinci dəfədir. Niyə məhz Qəbələni seçmisiniz? Ona görə ki, çünki Qəbələnin gözəl təbiəti var, şəraiti gözəldir, mənzərəsi gözəldir. Yəni, son zamanlarda əlverişli, istirahat üçün əlverişli şərait yaradıblar burada. Ona görə gəlmişik burada istirahat eləməyə. Xarici ölkə yoxsa doğma vətənin gəzməli, görməli yerlərində istirahat? Əlbəttə ki, hər ikisi yaxşıdır, amma sevindirici haldır ki, son zamanlar yəni vətənimizdə də gözəl, necə deyim, istirahat yerləri açıblar, məkanlar var. Yəni son zamanlar daha çox öz vətənimiz istirahat eləməyə üstünlük verərdik. Həm dövlət başçımız, həm məsul işçilər, həm də sadə vətəndaşların səyi nəticəsində qoyulan qaydalara riayət olunaraq xəstəliyin azalmasına nail olmuşuq. Bu karantin rejimi bəzi insanlarda aqressiya ilə qarşılansa da, bəziləri buna dırnaq arası baxsalar da, bütün vətəndaşlar bilməlidirlər ki, bu qoyulan qaydalar bizlər üçündür. Ayşə Çirindi, Elnur Nəsibov, Qəbələ TV.